Salam əziz kanalımızın izləyiciləri. Bu günləri biz vətəndaşlar arasında sorğu keçiririk ki, ac bir insan üçün oğurluq edərdinizmi? Kanalımıza əgər abunə deyilsinizsə, kanal 13-ə girib abunə olun və bildiriş butonunu açmağı da unutmayın. Bizə dəstək olun. Oğurluq etmərəm, amma yaxınlaşıb bir varlı adamdan birinə deyərəm ki, ona köməkli vermək lazım. Mənim üstümdə olmasa ya. Oğurluq kişiyə yaraşan çatdırıq. Ondan sonra məsləhət görərdim ki, özü oğurluq eləsin, geçsin həbsxanaya, gündə pulsuz çörək olsun. Bu səhv etmirsə Viktor Hugo'nun səfirlər əsərini. Eynən, eynən, oxumuşam o kitabı. Çörək yox, qoqaş. Yəni, baxardım, normal mağazatsa, hə, ac bir üçün eləyərdim. Çünki əgər həqiqətən ehtiyacı varsa, yəni son variant, axırıncı variant deyirləri, bizim mentalitetimizdə yedin, mentalitetimizin başına dönərəm. Heç olsun. Oğurluq adına maşır bilmərim, nifrət edirəm elə şeylərə. Oğurluq qətliyəm bir şey, yaxşı edir. Mənim özümə kömək eləmək lazımdır, mən özüm acından ölürəm. Oğurluq eləsəm, gedib özüm üçün eləyəcəm. Başqasına nətər eləyim, mən özüm acından ölürəm. Xeyr, mən oğurluqla qətaram olmuyor, doğulanla. Lisiya alaram tükandan produkt, o adama verərəm. Ancaq mən, məllim, oğurluqla nəslimdə köküm deyil adam olmuyor, oğurluq eləyəm. Əlbəttə ki, pis şey edir. Az birinə baxır hansı vəziyyətdir. Baxır hansı vəziyyətdir. Necə az? Amma kimindən soruşsun, deyər acım. Halal yolla eləməyə daha üstünü tutardım. Məncə, yəni belə. Belə daha doğru olar. Bələ, bələ, oğurluq təbii ki, düzgün deyil. Yox, yalan olar. Öz yedimdən verərdim. Yox, yalan olar. Ömür boy, yox. Bizdə olun, nəsildə olun öyrənsin oğurluq şeylər. Bu yaşda yox, çavan olsa edmə. Yəni, siz şu adamı açdınız? Bəli, arzu, bəli. Ac itəmiş oğurluq deyək.